Salam olsun hər yama. Mən Rüstəmov Salamədir. Bu videonu çəkməkdə məqsədim odur. Uşağım təhsil ala bilmir. 1 ildir məktəbə yazıla bilmirik. 1 ildir xaricdən gəldiyimizlə bağlı uşaq xaricdə təhsil alıb. 4-cü sinifə kimi istəyirik. Yəni burada davam eləsin. Və burada bütün sənədlərini verdik. E, Abşeron rayonu, Masazlıq kənd 4 saylı orta məktəb bəli və e, oradan heç bir cavab hələ ki indiyənə kimi ala bilmirik. Hə, dedilər uşaqların sənədləri, yəni uşaqın yəni doğulsa sənədi İstəmzadə Yusuf, uşağının adı. Yəni bu şau sənədi düzgün deyil, tərcümə elətdirməyinizə səbəb elə. Onun hamısını həll elədik, verdik, hələ də gözləyirik, heç bir şey yoxdur hə, sonra təhsil nazirliyinə yazdıq. Təhsil nazirliyindən Abşeron rayon təhsil nazirliyinə təxrirə verildi ki, təzədən işə baxılsın. Gəldik bura. O, yenə təzədən, yenə də bizə burdan təhsil nazirliyinə, təhsil şöbəsindən daha doğrusu, zəng elədilər, getdik ora məktəbə. Hə, bu məktəbin direktoru Roza xanım qəbul eləmir. Bəli, qəbul eləmir. Bir ildə uşaq qalıb təhsilsiz. Ha belə şey nə bilirəm, olmur da. Yəni belə bir şey yoxdur. Ha yəni, ola bu nə tərz, nə bilirəm, ölkə bu nə tərz şeydir ki bu nə tərz vəziyyətdir. Uşaq 1 ildir təhsil ala bilmir. Bəli, uşaq 4-cü sinifə kimi xaricdə oxuyub. İndi burada oxu, 5-ci sinif, 4-cü sinifə kimi. İndi burada elə bil təzədən 5-ci sinifə getməlidir dedilər. Yəni 4-cü sinifdən təzədən başlasın. Biraz dil problemlər var deyə ona da razı oldu. Problem yoxdur, olsun. Amma ki dedilər onlayndır. Yəni onlayn qeydiyyat aparmalısınız. Onu da elədik. Yəni də heç bir şey hələ ki orada məktəbdə onlayn qeydiyyatdan sonra məktəb onu təsdiq etməlidir. Rozaxanım təsdiq etmir. Təhsil şöbəsi Abşeron rayon təhsil şöbəsi, baxmayaraq ki, Təhsil Nazirliyi belə bu məktəbin direktoruna tapşırma, yəni tapşırığı verməyinə baxmayaraq, yəni də Bruzaxanım kimdirsə, yəni bilmirəm, arxasındakı kim var, nədir, heç nə Təhsil Nazirliyi sayır, nə Təhsil şöbəsi. Yəni uşağı qeydəti aparmır. Yəni məktəbə salmır. Hə, belə soran Bəli, sonra yəni söhbət olundu ki, əgər Rozahan demişdi ki, məktəbə yəni 500 verilsə, 500 manat da yəni verilsə, qeydə salacağıq. Hə, yəni belə. İndi siz fikirlərinizə görə bu nətər 500 manata qeydə salmaq olur. Amma ki Bu təhsil şövbəsidir, təhsil nazirliyi idi. Yəni tapşırıq verməyinə baxmayaraq, bu xanım salmır, amma 500 manat versə, o sağ salacaq. Yəni məktəbə qeydiyyata vuracaq xanım. İndi görüm, bu ağam, vallam, nə bilirəm, arxasında kim var, bağlam kimdir, nəcisdir, belə nazirliyi, sadə belə yəni saymır ki, yəni onunla belə dealver salım. Amma diri heç mənağlandırmır. Kim nədir deyir, kim nəyədir, obşun belə. İndi qardaşlar, bacılar mədiyim, vallahi kimdən kimə müraciət eləyək, nəyəy? Çü bizim uşaq təhsil ala bilsin. Çox sağ olun, sağ olun. Hər şeyə görə. İnşallah, yəqin ki, tez bir zamanda, yəni hədiyyə qurumlar ya təhsil nazirliyi bu işə təzədən baxar oldu çox sağ ol